Həftənənin bizə vacib görünən hadisələrinin bir qədər dərinliyinə enmək üçün bu sualları seçmişik. Dünyanı gözləyən 2 ciddi problemə hazırlaşmaq məqsədi ilə Azərbaycan nələr edir? Əbəbzəngi qədim erməni müxalifətçisi olubmu? Erməni müxalifətçiləri yolları niyə bağlayırlar? Mayın 9-unda baş verəcək hadisələrdən heç kimin çıxarmayacağı nəticə hansıdır? Bütün dünyada ən vacib problemin ərzaq təhlükəsizliyi olduğu bir vaxtda Bakıda Gələcəyə baxış rəqəmsal kənd təsərrüfatına keçid adlı beynəlxalq konfransın keçirilməsi göstərir ki, Azərbaycan aktual çağırışları vaxtında sezir və qarşılamaq üçün tədbirlər görür. Ölkəmizin dövrün problemlərinə belə həssas və preventiv yanaşması hazırda çalxalanmaqda olan planetdə gələcəklə bağlı inam yaradır. Problem ham üçün eyni dərəcədə var, amma prezident İlham Əliyevin BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru ilə söhbəti zamanı dediklərindən də göründüyü kimi, Azərbaycan bu məsələni nöqtəsindən gəlmək üçün nəyin ki imkanlarını səfəri bəd elədir. Hətta yeni imkanlar da yaradır. Görüşümüz zamanı qaldırmaq istədiyim məsələlərdən biri də işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatının inkişafı ilə bağlı planlarımızdır. Azərbaycan ərazilərinin işğaldan azad edilməsi nəticəsində hazırda biz infrastrukturun, o cümlədən kənd təsərrüfatının inkişafı baxımından həmin torpaqların işlənilməsinin aktiv mərhələsindəyik. Çünki işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı potensialı həqiqətən də çox böyükdür. The potential in the liberated areas are really very impressive. It's a very diverse Bu ərazinin fərqli təbiəti, iqlim qurşaqları və həm yerli istehlak, həm də ixrac üçün istehsalımızı əhəmiyyətli dərəcədə artırmaq imkanı var. Hazırda biz işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatının inkişafının planlaşdırılması mərhələsindəyik və ona görə də sizin dəyərli tövsiyələriniz yüksək qiymətləndiriləcək. Taleyin işidimiyə nədirsə, Qarabağın azad edilməsi həm də bu tərəfdən olmazın dərəcədə yerinə düşüb ki, Gələcək dövrdə Azərbaycanın ərzaq təhlükəsizliyini təmin etməsi üçün yeni əkin sahələrinə çox böyük ehtiyacı olacaqdır. Çünki Rusiya-Ukrayna müharibəsi dünya ərzaq bazarını əməlli başlı lərziyə gətirib və bu yaxın bir neçə ildə bütün ölkələr üçün böyük başağrısı yaradacaq. Artıq söhbət təkcə müharibədən də getmir. Kompleks amillərin təsiri nəticəsində Planet 2025-ci ilə qədər bahalı və qıt ərzaq dövründən keçməlidir. Hansı ölkənin bu sınaqdan necə çıxmasından çox şey asılı olacaq. Hollywoodun çəkdiyin məşhur blokbasterlərdən biri Aclıq oyunları adlanırdı, amma indi həmin ifadə reallığa çevrilmək üzrədir. Hazırda dünyada ərzağın miqdarına və qiymətlərinə mənfi təsir edən amillər çoxdur və hamısının təsiri üst-üstə gəlir. Ukraynadakı müharibə ərzaq bazarındakı iki vacib oyunçunu kənarda qoyub. Bundan başqa, logistika sxemləri dağılib. Çində pandemiyanın yeni dalğası sərt lokdauna səbəb olub ki, nəticədə qlobal əhəmiyyətli limanların işi pozulub. Hazırda Çinin şərq sahilləri Boyunca konteyner dolu gəmlərin böyük növbəsi yaranır. Yada salaq ki, eyni hal Amerikada yaşananda qlobal təchizat zəncirinin pozulması və güclü inflyasiya başlamışdı. İndi eyni vəziyyət daha ağır şəkildə təkrarlana bilər. Paralel olaraq hazırda dünyada vacib taxıl istehsalçısı olan Hindistanda 50-60 dərəcə arası anomal istilər müşahidə olunur ki, bu da yazlıq buğda əkininə çox pis təsir edəcək. Məhsuldarlığı azaldan digər amil isə Rusiyaya tətbiq olunan artıq 6-cı sanksiya paketinin qlobal gübrə bazarının çökməsidir. Beləcə əvvəlcə eyni zamanda həm kənd təsərrüfatı, həm logistika, həm maliyyə bazarları dağıldı. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres bunu üç ölçülü böhran adlandırmışdı. Amma indi bura iqlim, Çində pandemiya və gübrə böhranı da əlavə olunur. Alınır altı ölçülü böhran. Bunun nəzərə alaraq bütün beynəlxalq institutlar və ekspertlər 2023-cü ilin ərzaq təhlükəsizliyi sərhədən dünya üçün son dərəcə ağır olacağı düşüncəsindədir. Birləşmiş Millətlər Təşkilatı ən pis ssenari halında dünyada aclıqla üzləşənlərin sayının 1.7 milyarda qalxacağını istisna etmir. 2019-cu ildə bu rəqəm 650 milyon idi. 2020-ci ildə pandemiyaya görə 8-11 milyona qalxmışdı. İndi isə 2 dəfə arta bilər. Belə bir şəraitdə Azərbaycanın kənd təsərrüfatı potensialını eyni zamanda həm ekstensiv, həm də intensiv genişləndirməsi tam vaxtında atılan bir addımdır. Bakıda baş tutan konfransın adının gələcəyə baxış rəqəmsal şəhər təsərrüfatına keçid olması da göstərirdi ki, söhbət gələcəyin şəhər təsərrüfatına yaradılmasından gedir. Azərbaycanın həmin istiqamətdə nəyə nail olmağa çalışması Prezident İlham Əliyevin Zəngilan rayonunda xüsusi nümayəndəsi təyin etdiyi Vahid Hacıyevlə onlayn görüşündə dediklərindən də aydınlaşırdı. Şəhər təsərrüfatı ilə bağlı azad edilmiş torpaqlarda Çox böyük planlarımız var. İndi hər kəs yaxşı görür və bilir ki, ərzaq təhlükəsizliyi ön plana çıxır. Bu istiqamətdə son illərdə bir çox işlər görülüb, ancaq hələ ki biz özümüzü tam şəkildə, yəni 100% ərzaqlıq buğda ilə və bütövlükdə taxıllarla təmin edə bilmirik. Görüləcək əlavə addımlar nəticəsində, əminəm ki, böy dərəcədə ə itxaldan asılılıq azalacaq və burada həm məhsuldarlıq, sudan düzgün istifadə edilməsi, eyni zamanda azad edilmiş torpaqlarda əkin yerlərinin düzgün seçilməsi və orada aqrotexniki xidmətin göstərilməsidir. İlk layihələrin məhz Zəngilanda icra edilməsi təsadüfi deyil. Burada hər şey, hətta ölkə daxili də yox, ən azı regional kontekstdə düşünülüb. Füzuli dən sonra ikinci beynəlxalq hava limanı Zəngilanda açılacaq. Bu rayon beynəlxalq miqyaslı nəqliyyat logistika mərkəzinə çevriləcək. Hazırda Avrasiyada ciddi logistika problemləri yaşanır. Bu fonda Xəzərin şərqindən Azərbaycan limanlarına daşınan yüklər kəskin artacaq. Azərbaycanın daxilində nəqliyyat infrastrukturu zaten son illərdə güclü inkişaf etdirilib. Buna görə də Çin və Orta Asiyadan gələn həmin yüklərin ölkə daxilində daşınmasında problem olmayacaq. İndi Horadizdən Zəngilanə 6 olağlı magistral avtomobil yolu, Ağbənddə isə dəmir yolu şəklidir. Ağbənddən o tərəfə isə Zəngəzur dəhlizi başlayacaq. Yəni Azərbaycanın azad etdiyi ərazilər təkcə ərzaq deyil, nəqliyyat logistika probleminin də həllində olmazın dərəcədə yerinə düşür. Zəngəzur dəhlizinə gəldikdə artıq bu dəhliz reallıqdır. Və Zəngilan rayonunun ərazisindən keçən həm dəmir yolu, həm avtobus yolu nəinki Azərbaycanın əsas hissəsini Naxtəvan Muxtar Respublikası ilə birləşdirəcək, eyni zamanda beynalxaq yük daşımaları üçün yeni bir yol olacaq, beynalxaq bir yol olacaq. Ona görə eyni zamanda keçmiş məcburi köç günlərinin rahatlığı üçün biz avtomobil yolunu e, sürətlə e, inşa edirik və 4 və 6 zolaqdan ibarət olan avtomobil yolu e, onun hissə-hissə istifadəyə buraxılması gələn ildən başlayacaqdır. Torpağın öz sahibində olması bax bu demək idi. O yaradılar Erməni əsarətində olanda xarabalıq idi. Ən yaxşı halda narkotika daşıyanların və terrorçuların işinə yarayırdı. İndi isə qlobal miqyaslı problemlərin həllinə töhfə verəcək. Hal bu ki, vaxtilə göyə paşinyanın Cəbrayıla çəkmək istədiyi o o məşhur baş tutmayan yol da Zəngiləndən keçəcəkdi. Bəs Cəbrayıla yol çəkirdin, Paşinyan, nə oldu? Ana bu yol İndi Azərbaycan yol çəkir və yollar açılsa, Ermənistanda əksinə yolları bağlamaqla məşğuldular. Paşinyanın istifasını tələb edən Ermənistan müxalifətinin əsas taktikası məhz bununla ibarətdir. Bu gedişlə Ərəbzəngini də qədim erməni müxalifətçisi elan etmək məsələri yaxşıdır. İnsafən taktika ağıllı seçilib, çünki paytaxtda etirazların olduğunu maksimal çox adama hiss etdirməyin optimal yolu budur. Buna görə də beton qarışdıran maşınlardan tutmuş zibil qablarına qədər əllərinə nə keçsə, basıb yolları bağlamağa yönəldirlər. Bu taktika zamanı etirazlara qatılanların sayının az ya çox olması fərq eləmir, çünki hər iki halda paytaxtda həyat iflic edilir. Etirazçıların sayı isə mübahisəli məsələdir. Çünki hökumət könüllü media onları azaltmağa, müxalif media və Rusiyanın nəzarətində olan informasiya resursları isə aqıbı maraqlı işlərdir. Ermənistanın Rusiya tərəfindən yönəldildiyi, həm də bu səbəbdən şübhə doğurmayan revanşist müxalifəti aksiyaların davamlı olacağını deyir. Amma bu zaman ortaya maraqlı bir sual çıxır. Hər gün keçirilən aksiyalarda kütləvilik dinamikası necə dəyişəcək? İnsanlar psixoloji olaraq yorulub günlərin birində əllərini mi yelləyəcəklər, yoxsa əksinə, getdikcə daha çox insan qoşulacaq? Bu suala cavab vermək hələ ki mümkün deyil, amma görünən başqa maraqlı məqamlar var. Onlardan biri budur ki, mitinqləri də getdikcə artan təxribat və aqressiya halları günlərin birində kritik həddi keçə bilər. Ermənistandakı yürüüş mitinqlərdə az qala iştirakçıların sayı qədər də polis və təhlükəsizlik qüvvələri olur. Bu gün İravanda keçirilən qadınların aksiyasında hər iştirakçıya bir polis təhkim edilmişdi. Buna baxmayaraq ayrı-ayrı etirazlarda -ayrı iştirakçılar tərəfindən lazımsız, guman ki, məqsədli zorakılıq halları da baş verir. Qeyr-adekvat polis qaddarlığı da. Guman ki, birincilər lazım olarsa, dinc aksiyaları toquşmaya çevirmək üçün məşq edirlər. İkincilər isə onların qarşısını almaq üçün. Bu başqa məsələdir ki, İrav vandakı polis qatdarlığına qərb ölkələrindən heç bir reaksiya gəlmir. Görəsən səbəbi nədir? Qərbin başının müharibəyə qarışması mı, Ermənistan müxalifətinin Rusiya tərəfindən idarə edilməsi mi, yoxsa köhnə və ənənəvi ikili standartlar mı? Səbəbin nə olmasından aslı olmayaraq, təəssüf ki, bu yanaşma özünü başqa istiqamətlərdə də göstərir. Hazırda Ermənistan Rusiyaya qarşı sanksiyalara məhəl qoymadan onunla geniş əməkdaşlıq edir. Bütün dünyanın pislədiyi təcavüzünə haqq qazandırır. Rusiyanın Ukraynada yaratdığı separatçı qurumlara yardım göndərir. Erməni muzdular könüllü adı altında gedib Ukraynada döyüşürlər. Rusiyadakı erməni diasporası da Donbastdakı separatçılara geniş yardımlar topluyur və çatdırır. Müharibə başlayandan bəri 85 min Rusiya vətəndaşı Ermənistana gəlib və orada 250-dən çox şirkət yaradıblar. Həmin şirkətlər Rusiya büdcəsinə də vergi ödür. Demək ki, rus biznesi sanksiyalardan yayınmaq üçün sadəcə Ermənistandan istifadə edir. Qərb ölkələri əgər Rusiyanın Ukrayna təcavüzünə qarşı mübarizə aparmaqda səmimidirlərsə, onun əl altısının da davranışlarına uyğun qiymət verməlidilər. Revanşistlərə dəstək vermək də Rusiyanın məqsədi nədir? Paşinyan sadəcə daxildən təzyiq edib onu Qərb in vasitəçiliyi ilə baş tutan Qarabağ nizamlamasından çəkindirmək yoxsa devirib yerinə revanşistlərdən kimsə gətirmək. Paşinyanın Putinlə görüşdən qaydandandan sonra öz kursunu dəyişməməsi, əksinə İrəvanın Qərblə təmaslarının daha da artması və sıxlaşdırılması göstərir ki, Rusiyaya qarşı duruş gətirməsi üçün Varşavada güclü pərdə arxası dəstəyi var ən azından onu arxasında möhkəm durduqlarına və bütün təzyiqlərdən, o cümlədən də küçədən qodayacaqlarına əmin edə biliblər. Bu halda qarşıdakı həftələrdə Ermənistanın xüsusi xidmətlərin qarşıdurma meydanına çevrilməsi labüdləşir. Ukraynadakı hadisələr göstərir ki, mütərəqqi metodlar və texniki imkanlar baxımından Rusiya kəşfiyyatı Amerikaya xeyli ulduzdur, amma çobut qarşıdurmada necə olacağını bir mənalı demək çətindir, çünki Ermənistan hər halda Ukrayna deyil və burada Rusiyanın həm xarici, həm də hərbi kəşfiyyatının geniş imkanları var. Ona görə də qarşıdurmanın gələcəyini proqnozlaşdırmaq çətindir. Amma fərz edək ki, fərz edək ki, revanşistlər qalib gəlsə, onların mövqeyi necə olacaq? Vətən müharibəmizin nəticələrini hər hansı bir şəkildə təftiş etməyə qalxmaq Ermənistan üçün son dərəcə fəcizli quta bilər. Doğrudanmı? Kimsə yaxud kimlərsə Cənubi Qafqazda yeni müharibənin olmasını istəyir və bunun üçün zəmin yaratmağa çalışırlar. Bu az inandırıcıdır çünki yeni müharibənin nə ilə və necə qutadacağını demək üçün ekspert olmağa ehtiyac yoxdur. Ermənistan üçün əvvəlkindən daha fəcizli bitəcəyi bir mənalıdır. Silahlı birləşmələrimizdə islahatlar aparılır. Xüsusi əməliyyatları aparmaq iqtidarında olan yeni hərbi birləşmələr yaradılır və Azərbaycan ordusu daha da güclənir. Və bu gün bizim ordumuz müharibə dövründəki ordumuzdan daha da güclüdür, daha da güvətlidir. Azərbaycanın hərbi gücü Vətən müharibəsi dövrü ilə müqayisədə artıbsa Ermənistanınki əksinə qat-qat azalıb. Belə bir vəziyyətdə yeni müharibə Ermənistanın ölen əsgərlərinin basdırıldığı Yerablur qəbristanlığının sərhədlərinin delimitasiyası və demarkasiyasından başqa heç nəyi dəyişə bilməz. Ona görə başqa variant daha ağlabatan görünür. Hazırda küsələrə çıxan müxalifətin iki qanadından biri Kaçalıyanın, digəri Salksiyanın ətrafında cəmləşib. Əgər onlardan hər hansı biri yaxud ətrafları hakimiyyətə gələrsə və ya gətirilənsə Aydındır ki, Azərbaycanla danışıqlarda uzunmüddətli fasilə qaçılmaz olacaq. Bunun həm mənəvi, həm siyasi, həm diplomatik, həm də texniki səbəbləri var. E, Mənağlıdır. Rusiyanın istədiyi də e, məhz elə bu deyilmi ki, Ukraynada başladığı müharibənin bəlli bir yerə çıxarana qədər Cənub Qafqazda soyuqluq bərpo olsun, nizamlanma prosesləri donsun, onun iştiraki olmadan heç bir inkişaf getməsin. İstisna deyil ki, bəli, Rusiya məsələ buna çalışır, amma Ukrayna xəmrinin nə qədər su aparacağı, üstəlik kündənin küt gedib getməyəcəyi də bəlli deyil. Qəribədir ki, indi hamı maraqla mayın 9-nu gözləyir. Çünki həmin simvolik gündə indiyə qədər Ukrayna zəfəsində baş verənləri qiymətləndirmək və sonrakı prosesləri təxminləmək baxımından maraqlı hadisələr baş verə bilər. Xeyli vaxtdır ki, mayın 9-u ilə bağlı maraqlı xəbərlərin ard-arası kəsilmir. Məsələn, əvvəlcə deyildi ki, həmin gün Putin Ukraynada qələbəni elan edəcək. Sonra bu iddia ümumi səfərbərliklə əvəzləndi. Başqa ehtimallara görə, Putin mayın 9-unda Ukraynaya müharibə elan edə, Xerson Respublikasının yaradılmasını bildirə, tutduqları ərazilərin ilhaqının anonsunu verə bilər. Latviyanın Müdafiə Nazirliyinin nümayəndəsi Janis Slaitinisə bildirib ki, Ukrayna mayın 9-da Qırım körpüsünə zərbə endirəcək. Yəqin ki, bunların əksəriyyəti feyktir. Həqiqətdə isə Rusiya keçirəcəyi hərbi paradla dünyaya bəzi mesajlar ötürməyə çalışacaq. Məsələn, Qiyamət günü təyvari adılandırılan və nüvə müharibəsini idarə etmək üçün nəzərdə tutulan İl-80-i göstərməklə növbəti dəfə atom bombası təhdidini təkrarlayacaq. Yeni qitələrarası ballistik raketlərini nümayiş etdirməklə bütün dünyaya barmaq sirkəliyib xox gəlməyə çalışacaq. Əslində isə bütün bunların 9 may günü ilə heç bir əlaqəsi yoxdur bu höcətləşməni ikinci dünya müharibəsində həlak olanların ruhunu incitmədən ənənəvi qaydada mediada da aparmaq olardı. Mayın 9-u hər şeydən əvvəl faşizmlə mübarizədə qələbə günüdür. O qələbədə bütün dünya ilə yanaşı bizim də payımız var. Buna məhz belə də yanaşmalıyıq. Dünya faşizmə qarşı mübarizə aparırdı, Azərbaycan xalqı da kənarda qalmayıb və töhfəsini verib. Ədəşsiyə bu qələbəni öz adına çıxmaqla faşizmə savaşan digər ölkələrin və xalqların haqqına girmiş olur. Halbuki tarixə bugünkü perspektivdən baxsaq, faşizmə qarşı mübarizədən danışmağa bizim haqqımız daha çoxdur. Çünki bir faşizmin məhv edilməsi üçün hamı ilə birlikdə döyüşmüşüksə, ikinci faşizmin başını özümüz tək başına əzmişik. Azərbaycan dünyanı Erməni faşizmindən xilas edən dövlətdir. Dünya hələ bunu anlaya bilmir və ya istəmir çünki erməni faşizminin dəhşətlərini bilavasitə özlərində hiss eləmiyib. İstəy İran olsun, istəy Amerika və ya Avropa fərqi yoxdur. Onlar erməni faşizmini öz adı ilə çağırmırlar çünki bu faşizm hələ birbaşa olaraq dişini qısamayıb. Amma təkcə elə bu günlərdə İravanda yenidən görünən asalanın və daşnaq sütunun varlığı faktı erməni faşizmindən danışmaq üçün yetərli olmalı idi. Bu gün faşizmlə mübarizədən söz açmağa bizim haqqımız daha çoxdur və təkcə ona görə yox ki, dünyanı ikinci faşizmdən də xilas etmişik. Həm də ona görə ki, sən faşizmə qalib gəlsən, amma sonra öz içində yeni faşistlər yetişsən, demək sən faşizmə əslində qalib gəlməmisən. Rusiyada ulugada millətçi faşist qruplaşmalar azmı olub, azmı var? əksə ruslarda da yox 77 il əvvəl faşizmə qalib gələn bir çox başqa xalqlarda da müxtəlif faşist təmayülləri vaxtaşırı müşahidə olunur. Amma heç kim heç vaxt Azərbaycan faşizmi haqqında heç nə eşitməyib, eşitməyəcək də. Bu gün özləri faşist olan ermənilər utanmadan bütün dünyada bozqurt simvolunu tütk faşizmi kimi qələmə verməyə çalışırlar. Amma bu ən az ona görə gülüncdür ki, Türkdən faşist olmaz, nəse ki, heç vaxt olmayıb. Hətta nə mutlu türkəm deyənə ifadəsində belə zərrə qədər milli təkəbbür belə yoxdur, sadəcə öz millətinə sevgi var. Öz atasını hamıdan yaxşı sayan uşaq başqa atalara həqairətlə baxmadığı kimi, nə mutlu türkəm deyənə ifadəsində də əsla başqa millətlərə qarşı xor baxış yoxdur. Ona görə də Tanrı Türkçü borusun. Möhkem olun.